Hyundai Santa Fe 2.2 dizel 2008-ci il. Sağ dönmə işığın bu vəziyyətdə idi. Həm qırılmışdı, həm də ki, içərisində yağış suları, çirkab suları dolmuşdu. Vəziyyəti bu idi. Yenisi ilə əvəz elədim. Bizdə biraz çıxardanda çətin oldu. Nəyə çətin oldu? Burada bu iştək yeri çıxmırdı. İşlək vəziyyətdə idi, amma vəziyyəti göründüyü kimi də pis vəziyyətdədir. Ona görə bunu sındırmalı oldum və çıxartdım. Belə asan sökülür sökülməklə. Güzgüsün ehtiyatla dartıb çıxartmaq lazımdır alt hissədən. Çəkirsən çıxır bu qıraqlardan. Buradan da 2 dənə samarez şurupları var. Bunları açırsan. Bu özü avtomatik yerindən çıxır. Güzgü budur. Mənim özüm də YouTube'dan bir Rus blogerin səhifəsindən baxdım, gördüm necə çıxardır. Kim özü dəyişmək istəsə, çıxardıb dəyişmək asandır. Biraz ehtiyatlı olmaq lazımdır güzgünü çıxardarkən. Qalan çıxartmaq şurupları açırsan və bu hissədən bu ştekeri çıxartmaqla yerindən çıxır. İşlək vəziyyətdədir, quraşdırmış vəziyyətdə çəkirəm. Kim istəsə özü eləyə bilər. Sağ olun, var olun.